Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xüsusi təyinatlı qüvvələrin komandanı vəzifəsi general-mayor Akif Pirverdiyevə həvalə edilib. Viral az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyinin bugün yaydığı məlumatda qeyd olunub. Qafqaz Qartalı 2024 əbilgə təliminin açılış mərasimində xüsusi təyinatlı qüvvələrin komandanı vəzifəsini icra edən general-mayor Akif Pirverdiyev çıxış edərək Müdafiə Nazirliyi rəhbərliyinin təbrikini şəxsi heyətə çatdırıb, təlim iştirakçılarına uğurlar arzulayıb. General Xıqdan əvvəl bu qoşun növündə komandanın maddi-texniki təminat üzrə müavini olub. Sonradan Xıqdinin qərargah rəisi vəzifəsinə yüksəlib. O, Goranboy rayonundandır. Xatırladaq ki, xüsusi təyinatlı qüvvələrin əvvəlki komandanı general-leytenant Hikmət Mirzəyev idi. Vətən müharibəsi qəhrəmanı bir müddət əvvəl Müdafiə Nazirinin müavini quru qoşunlar komandanı təyin edilib.